İcazəsini çoxdan veriblər. Burada mən məktub yazmışdım. Bu vaxtda telefona sənə danışmışdım. Sənə danışmışam. Bu vaxt mən məktubun diyarlarına məktub yazdım. İcra hakimiyyəti icazə versinlər. Üstünü qoyur. 200 altına bağlı büstlər qoyulmayıb onda. Onu da büstün. Çünki hamı şahid qəhrəmanımız da olub da. Hacı Şəndə özünlə müdafiə dəstələrinin rəhbəri olub. Özü ki, üçün də olub. Müxtəsər, neysə alınmadı da, oradan cavab gəldi ki, büstün o yaşadığın evin qabağında xatirə lövhəsi, ya bu mədəniyyət qulubda, misələ mədəniyyət evində xatirə lövhəsi qoyan olsun. Bu icazı gəldi və evinin qabağında biz yapışdırdı, yəni mərmərdən. Əşrəf, onu əmrə ötürdü. Qaldı bura, buranı da biz mədəniyyət evindir ki, hökumət özü qoysun. Sonra mən müraciət edim ki, nə oldu, biz qoyulmayıb. Dedilər ki, biz sizə icazə vermişik, gedin, qoyun, necə istəyirsiniz, özünüz, nə istəyirsiniz, necə istəyirsiniz. Ona görə biraz qaldı, sonra da ki, yubandı idi yəni də. Yəni, çoxdan bunu biz evinin qabağına xatirə lövhəsi vuranda gərək biz bunu burada qoyaydı, həmin vaxta yeydik. Çünki icra hakimiyyətindən bizə icazə verdilər. Yubandı. Yəni, bu da bir qismətmiş ki, ona görə bu iş belə 5-10 nəfər adamla, özümüz məhrəm adamlarla, hazırlanır, neçə vaxtı dostlarımız kömək edir bizə, hazırlanır. Gördüksə, haqqın yanında bir şəkildir. Bir də məlumat gələcək neçə bilirsin ki, belə bir insan olur. Qəhrəmanına görə nümunə olmalı. Həm də ki, prezidentin də qanunu var ki, əmri var. Mart soyqırı 1918-ci ilin şəhidlərini Azərbaycandan soyqırı günüdür. Hər il 31 mart, eylül, mart ayında olurdu bu hadisə 1918. Bizdən də, mən siyahısını da yazmışam da, bu zona kəndindən kimlər onun köməyi olub, dəstəsində olub, dostu olub, yaxın olub. O siyahı da bir xeyləm, o da mən kəslərin adını yazmışam. Təkcə bir bu zona da yox, Kürdəxanda Məşəd Adil olub, qaçaq adil. Özlə, bunlar zirəkdirlər, Məşəd Adilin adına küçə, sonra kitab yazmırlar filan. Qəhrəman olur da, ərməninin qabağına çıxdı. Bu da, özdə ki, hadisə belədir də, ermənilər hücum edirdi Azərbaycana, rayonlara, sonra da Bakıya. Bakıya hücum edəndə kəndlər qalxıb, özünü müdafiə edir. Bakıda bir də gördüm, qabağa gəldilər. Müdafiə, sonra da gediblər Bakıya kömək eləməyə. Dəstələrlə, hər dəstə Bakıya gediblər kömək eləməyə. Sağ olun, sağ olun. Hoş gəldin, gəlin. Burada Hacı Arifin dərs keçir burada ədəbiyyatda. Xəzər bölməsi yazıçılar birliyinin nezdində əmrə gəlir. Yaxşı şeydir, burada fəaliyyət göstərir. Mən də gəlib iştirak edirəm bunlarla. Hələ fikirləşdim ki, bugün dərs günüdür, onların dərs günüdür. Hələ salay bugünə qeyd edəyə görəsin ki, bir yadigadır, bir tarixdir. Ona görə sözə ədəbiyyatda. Ha, istəyir, bu da bir dərsdir, əslən. Yox, yox. Allah qoşusunu, Allah canı sağlasın. O zəhmət, o zəhmət ki, hər kəsə iş görür də. İndi bir dənə fikrimiz var. Mən gəldim bura, müdürə gəlməyik. Stasiyon var, yaxın. Ram müdürəsinə məlumat verdi. O da yaxşı bir təklif verdi ki, lohənin altında bir dənə şkaf kimi olsun. Ondan qalan apağı, cənabası, qəlyanı olamışsın ki, kişidən yadigar təsbihi, dindar adam olub özlə. Həcizkəndən mömin adam olub, ha.
Namazın üstündən vallahi keçdi. Şam namazının üstündə. Namaz qılınmış, gəldi özü daşın məsul. Namazın üstündən gəlib də dedi ki, kişi namaz qılır. Tutarsın, çağırın. Girib də çağırır, beşində tutarsın. Gəldi namazın üstündən götürüb aparmaq olsun. Ziyalov olub bunu yapdılar. Erməni. Deyim, bölgü. Dayonun bölgü olduğundu. Namazı üstündə apardılar onu. Sonra da şehid edirlər. Şehid edirlər. Bak gör, bak gör. Ne istiyor ondan? Siyahında ki sen kömək eləyənlər var, ulan atları siyahını. Arasını tanıştı. Ben de şunlardır. Birini kaldı ben. O onu döküldü, onu öldürdü. Hacı. Cenazesini de verdi. Bu söhbətləri orada eləməliyik. Yox, mən danışmam, hələ belə söhbət edirəm. Burada nə lazım, siz danışırsınız, mən belə. Dərdə olmayacaq. Bu işi görmək üçün. Allah kömək olsun. Mən istəyirəm, deyim, Arif Sahibdən çıxsın, bunu da bir dənə hədiyə verən, biz də hədiyə getirdim. Bu da bizim 2017 təqvimimizdir, bu çəkilən. Bu Şuşa meçinidir, bu təqvim üzəri. Deməli, Azərbaycanın o işğal altında olan torpaqlarında olan müqəddəs ziyarətgah və məscidlərin burada həm siyahıları gedir, burada yazılıb hansı rayonda, hansı siyahıca işğal olan o Ağdamda, Kərbəcər, Arabağ tərəfdə hamısı Şuşa məscididir, burada prezidentin də sərəncamları qeyd olunur, bu sözün çox asansızlar. Böyük işləyib, böyük zəhmət çəkiləyib, bunu yaradanlara çox təşəkkür edirik. Müdürə gəlmişsiniz. Biz də təşəkkür edirik. Müdürə gələr deyəndə ki... Bir daha da ona verək, orada talından açsın öz isimlər. Verərik, onun isimləri vardır, özü yoxdur. Hər özsüz özünüz arasında, yoxdur. Dur, çox sağ olun. Gəldim ki, məqamımıza, o təbii olsun. Hədiyyətim, çox sağ olun. Burada bizim bir nədə varımızdır, burada hamısı idmançılardır. İndi də oldu dinli. Deməli, ona aid atributlar lazımdır olsun ki, cənabazı, təsbihi, askisi, körnə, Quranı varsa, indi bir dənə yoxdursa da, bu qədimi övlərdə o vardır, hər övdə, hər övdə qədimi cənabaz vardır, onun üçün. Onlardan nümunə qoysunlar, bir gəlb baxanlar üçün bax, insan, Allah tanıyan olub, Allaha secdə edən olub, mömin olub. Hələ o möminliyi, o imanı, bunu təəssüb çəkib qalxıbdır, düşmən olmuşdur. Xalqını, vətənini, torpağını müdafiə edir. Allah rəhmət edir. Allah rəhmət edir. Sultanı sizdən sonra çalar. Rahat İskəndərin öz evi olub, özü könüllü verib bu evi. Xalqın öz sənəti xarrat olur. Özü xarrat olur, özü də Hacı Zeynəl Abdül Tağıyevin dost olur. Yaxın dost olur. Hacı Zeynəl Abdül Tağıyev bu binalar dedirmiş özü üçün. Gəlib onun ilə məsələşirmiş. O taxta işini, pəncərə qapıdılar. Yaxşı sənət görür. Sonra da iş belə gəlib ki, onu 206 nömrəli məktəbdə müəllim işləyir. Əmək müəllim. O da saxlayan Ruhullahın da olur. 37 idi. Şura gəlib, ona toxuna bilməyiblər, onu saxlayıblər. Yaxşı adamlarca, həncə 37 deyəcək. 37-də özünü də onu saxlayanlar hamısında Sibirə şey edirlər. Şəkili var, Ziya məlumlərinin səbəcadır, çox ömək edirsən. Ziyanın atası Əl Abbas məlum 206 dərsdir. Təxminə 30-cu illər, orada bir dənə şəkil çəkilir. Kollektiv 206-nın tələbələri, müəllimləri hamısında yerlər. Ziya məlumatası da ortadır, Əl Abbas ilə yazandı. Əl Abbas məlumatıdır. Hazı İskəndər də o məlumlər içindədir. Bir şəkili var, Allah içində. 37-yə içək. Sonra 37-də bu hadisələrə görə Sibirə, kimi Sibirə sürgün ediblər, kimi də burada əziyyətlə öldürürlər. O da hörsan qoyularına adam çatıb, köküblər, diril adamları. Öldürürlər. Nə məhkəməsi olur, nə sənədi qalır. Siliblər. Müzdəsiz batsın. İnanın, Hacı İskəndərin adını ilk dəfə mənə Məşəd Səfa deyil. Allah rəhmət olsun. Allah rəhmət olsun. Necə kişi idi, deyəndə uyan, deyəndə baxır. Deyəndə onu deyib, oxuram. Ulan deyə, adını seçmək olar. Ulan, mən 93 idi, 92 dərvişlər kitabı hazırlayırdı. Məlumat yerdim yaşlılardan.
O çəkdi onun adını, hədisi kəndlərin adını çəkdi ki, bir dərvişdən söhbətlidir, yox yəni. Bu hədisi kəndləri bağlı, hədisi kəndlər ki, olur. Bax, bu yamudu bilmirsən, yaşırmıyorum sən, bu an kimdən. Bir hədisi kəndlər ki, belə, belə, belə. Bax, özünü müdafiə dəstələrin rəhbəri olub ermənilərlə, ermənilərin qabağına çıxıb vuruşublar. Ancaq onun adını, hələ azadlıq dindiyə gəlib olmuş kişi demək ki, bunu Alpadağan da olan adını çəkmək ki, adınızı gəlib aparırlar. Sən kimlər danışırsan? Onda mən düşdüm onu izləyəm. Sonra o həqiqətən var. Rüstəm vardı. Getdim bəzi zaman bir ad dindirdim, zadlıyordum, söhbətdən vardır. Orada mən Dərvişlər kitabında, Hədis Kəndər haqqında qısa bir dənə məlumat verdim. Orada uşaqlar oxuyur. Qısa bir dənə məlumat verdim, gələcək üçün əldə bir maddiyyə olsun. Sonra da genişləndi. Yaxşı oldu. Başqa şey yox, yox, bir nümunə kimi, biz olmasa yaşadığımız bölgədə, kənddə, qəsəbədə öz qəsəbəmizin tarixini, tarixi şəxsiyyətlərini tanıyək, öz tarixini də bilək, gələcək nəsillə, cavabları, gənclərə təqdim edəyə bilək bunları. Biz eləməsək, kim edəcək? Əziz, sizdə bu məlumat var ki, dəstənin Bakı ətrafında vuruşurlar, ya bunlar qarısı Bakıdan qırağa çıxırlar? Buradan, yox, bunlar bizə necə gedirlər, Ramana altı necə gedirlər. Onlar gəlirlər, salamat olurlar. Onlar Bakıya hücum edirlər, Maşlara istiqamətinə qədər, bir də Ramana altına qədər gəlirlər ərmənin. Buradan öz, Furdaxandan, Maşlardan, özünə müdafiə dəstələri axışırlar Bakıya. Artıq onların qabağına çıxırlar, vuruşurlar, ha. Bu yandan türklər gəlir, kömək, Qafqaz İslam ordusu, Qafqaz İslam ordusunun şabandan sonra general Nuru Paşa olur. Allah iki qərdiş olurlar, general Ənvər Paşa, Nuru Paşa çox şücaətlə olur. Onlar da gəlirlər, bunlar da qoşulurlar onlara. Hətta Nuru Paşanın, general Nuru Paşanın xoşu gəlir. Məşəd Adilə də mükafat, bu Adil Kürtəxanlı Adil. Ona da mükafat verir, Nurbaşa. Hətta at bağışlayır, bir sözü ona, atını bağışlayır. Hacı İskəndərə də Türkün qəhrəmanı medalını verir. Hələ dağlar bunu öyrə gedir, 37-di ki, ged o medalı götür, ardı o medalı. Düşmən, düşmənin əlində olur. Medal qalır. Yox, Türkiyədir, Həcəli onun söhbəti gedir. O Türkiyədir. Medal Türkiyədir. Kəmər deyil, kəmər də var. Şey deyil, onu yoruq keçəcəyəm. Oradan aşağı başlayayım ona. Bu da deyir ki, gedim o şeydə üstünü qoydum. Məşdağıda deyil, 5 tənə qəbul var orada. Ona görə deyil, o çıxarmaq olmaz, yəni ox kimi də büs qoyayım. Məşdağıda bilinir ki, onun o qəbirlərinin o... Belə təxmini bilinir, 5 tənə qəbul. Düzdür, çünki onun xəstəxanada olan da Məşdağıda olur xəstəxanada. Orada ona oğlu incidirlər ki, danışır zəhmətli ki, gəlir danışır da. Misal hamı idi, danışır da. O məhzun, Türkiyədə gedir bu. O gedir, görür ki, pisdir vəziyyəti. Deyib, incidirlər məni ki, adamlar sahib deyilmək. İkinci dəfə gedəndə görür ki, yoxdur yerində. Yoxdur xəstəxanlı. Sonra daha bu yoxa çıxan, yoxa çıxır. Sonra məlum olub ki, qəbri bildirmişir və sonra məlum olub, vermirlər cənazəsini evinə. Özləri orada bastırırlar. Vərmirdi. Çünki sən heç cənazəni vərmir, bək söhbət qalxar, nöcə oldu qurdu lan, bildirmirdi. Sonradan bildim ki, Maşdağda həmin onu deyir. Əgər bilmirsə, yoxsa mənə zəng oldu yer, mən məclisdə idim da, kimsə mənə istiyorsa girir. Mən söz demirəm, oca ki, elə vaxt idi ki, mən məclisdə idim, yoxsa mən elə bir kənddə yəndə. Məclisdə olurlar, günahtaya isə günahtaya çox edir. Dedim, hər vaxt mümkün olsa, mən burada olan vaxtım olsun. Nova biz uşqaldı iş görmüşük biz. Kəndinə lazım deyək yəni. Mən bir cümlə soruşdum. Yaxında da bizdə evdə söhbət oldu. Mən o vaxtları bizim Hüseyin əmi oğlu, Hüseyin Zahir. Bu, bilmirəm, yəqin ki, o dəstədə oldu. Yəqin ki, dəstədə oldu. Bu, çünki kürəyindən, kürəyindən güllə yansalır. Ermənilərlə şeydə. Hoş geldiniz. Ha, buyur, buyur.
Biz indi o vaxtlar çox bilmirik, deyirlər ermənilərlə vuruşda olmuşsun, daha çox soyqırım olur, nə olur, kim ucum edir. Sonradan indi məlum oldu ki, ona görə deyirəm ki, mən hələ bilirəm ki, söhbət hələ gedir ki, güya Gəncədə o kürəkdən güllə yarası alıb, Hüseyin Ayir. 20 yaş olur o ha. Sonra oradan misal bir güllə yarası aldığına görə qaytarılmadı, gəlib evə, misal üçün mühaz olur. Mən ona görə soruşdum ki, məlumat var ki, bəlkə bu dəstəklə bunları sıxışdıra-sıxışdıra gediblər hələ. Ha, bəlkə də gediblər, çünki o söhbət buraya zəng edir ki, buradan dəstəklər irəliləyirlər Bakıya. Başqa yerdən yalanlar eşitmişəm ki, Ağstafa gələcəm. Ay sor. Ona görə hələ olar da. Olar. 5 ay, 5 aydan sonra gəlir. Onda gedim mən də. Dəstə gedim. Dəstə gedim. Rəhmətli Fazıl da onu dedi televizorda. Dedi ki, Ağstafa gələcəm. Həcc İskəndərin atı da ağ at olub. Fazıl danışır. Onda elə düzdür də, Gəncədə vuruşurlar. Allah çox əyəl olsun. Onu çıxar durdan.